Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 5 dekabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Proqnozlardan öncə deyim ki, artıq səhətdən yeni il ilə bağlı artıq növbəti məlumatlar silsiləsi sizin huzurunuzda olacaq. Çoxdan da ara verdik, amma 24 məlumat vermişik. Bundan sonra da daha doğrusu 26 26 məlumatımız videomuz artıq kanalımızda var. Bir o qədər də yeniləyə qədər sizin ehtiyacınızda olacaq. Gələn il aid tutulması, gün tutulması barədə, siyasi təhlillər barədə, gələn ilin sevgisi, planetar quruluşu, simvolları, uğurlu rəqəmi, uğurlu ümumiyyətlə numerologiyası ilə bağlı belə həm sevgi müstəvisində, həm tibbi müstəvidə və e, yenə də tarixi ekskurs e, edərək müəyyən məlumatlar sizlərə verəcəyik. Belə deyək ki, gözünüz, qulağınız bizdə olsun ki, o mükəmməl məlumatları biləsiniz. Keçən olduğu kimi bu il də əskən belə deyim, təkəbburdan uzaq olaraq bildirim ki, ən çox, ən dəyərli məlumatlar məs bizim YouTube kanalında gedəcək. Yunan heç bir yerində belə olmur. Sif astroloji olur, yax da siyasi yönümlü olur, planetar quruluşu əsasən olur, amma bizdə Hər türlü e, məlumatlar 2023 ilə bağlı e, nə təsəvvür edə bilirsizsə hamsa olacaq inşallah. Siz sadəcə izləyin. Biz əziyyət çəkib, montaj edib, səsləndirib sizlərə təqdim edəcəyik. Çay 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 sizin baxmanız bizə kifayət edir. Təbii ki, bəyənməyiniz də lap e, sərf eləyər. Belə keçək <coughs> 5 üzrükdən 5 dekabrın proqnozlarına. Qoç bürcü İhtiyacınızda olan bu təqvimdən qeyrədi heçnə gözləməyin. <coughs> Necə deyirlər, başınızı aşağı salıb adi işlərlə məşğul olun. Hər dedikoduya ciddi yanaşmayın. Həm də havaların soyuğluğunu nəzərə alıb özünüzü soyuqdan da qorumalısınız. Buğa bürcü dünəndən bəri mənfi enerjili bu ə, mənfi enerjili ay bürcünüzdə olsa da bunu nəzərdə bu nəzərdə tutduğunuz işlərin həyata keçməsində mane olmayacaq. Adətən ay hansı bürcdə olursa, bəzən görsən ki, o insan ə, immuniteti aşağı düşür, risk el eləmə qabiliyyəti zəifləyir və ya da yenin hansısa bir iş görməyə mane olur. Ay hansısa bürcdə olanda çünki həssaslıq yaradır, ə, immuniteti yenə deyəlim, aşağı salır. Ona görə də e, bəzən belə olan hallarda, belə olan məqamlarda deyirəm ki, riskli işlərə getməyin, məhz adişdərinin hərliyi ilə məşğul olcasaz, əldə olan mövqeləri saxlasaz yetər. Amma sizə o qədər də görünür elə bir bucaqdadır ki, o qədər də mənfi təsir göstərməyəcək müəyyən işlərinizin həyata keçməsinə. Əksinə, e, bu gün bütün planlarınız e, reallığa yaxınlaşacaq. Çünki ümumi planetar quruluş Ayə nəzərən daha müsbət təsiri sizdə özünü göstərəcək. Akizlər bürcü. Yaxşı olar ki, əsas vaxtınızı fəaliyyətə yönəldəsiniz. Çünki digər sahələrdə xoşa gəlməz hadisələr mümkündür, yəni fəaliyyətdən kənarda. Pulla bağlı bütün planlarınızı təxirə salmağınız daha yaxşı olar. İşiniz daha çox olduğu üçün uzaq yola getmək, məsafə dəyişmək o qədər də səmərəli deyil. Xərçəng bürcü. Nəhayət ki, nəça gündən bəri davam edən üzüntülü anlarınız arxada qalacaq. Təxminən saat 11-dən etibarən şəxsi işlərinizdə böyük dönüş baş qaldıracaq. Yəni ətrafınızda da bu istiqamətdə sizə dəstək verənlər olduğu üçün çətinlikdən qorxmayın. Şir bürcü. Təxminən saat 16-ya qədər, yəni axşama doğru saat 4-ə qədər müəyyən gərginliklə üzləşmə ehtimalınız var. Yəni situasiyaların özü gərgin olacaq. Söhbət konkret sizin gərgin olacağınızdan getmir. Ona görə də oturub durduğunuz adamların kimliyini götürqoy eləyin. Ola bilər yaxınsınız amma xarakter baxımından e, bəzən gərginlik yaranır. Bax bu gün o yarana bilədiyin e, həmin adamlardan uzaq olmağınız yaxşıdır. Etibar etmədiyiniz kəslərə mühüm sirlərinizi bildirməyin. Qız bürcü Hətinə ziyadə yorğun bir gün yaşamalı olacaqsınız, amma bu yorğunluğun bəhrəsi də olacaq. Tək elə yaxşı işlər olsun, nəticəsi yaxşı olsun ki, biz yorulaq. Biz xalq olaraq yorulmaqdan qorxmuruq. Üzərinizə düşən vəzifələrin məsuliyyətini dərk eləyin. Həmkarlarınızla yerli-yersiz mübahisəyə girişməyin, daha çox işə fokuslanın, işə odaklanın. Tərəzi bürcü qidanıza fikir verin ilk növbədə bu gün çünki mədə çox həssas olacaq sizdə. Astroloji göstəricilər maliyyə durumunuzun da yaxşılaşacağını bəyan edir. Münasibətləri cəmiində isə vəziyyət az azıq gərgin görünür. Ona görə e, mübahisə eləməyin. Gərginlik sizdən yarana bilər. Yəni sizə qarşı yox. Siz yaratmazsınız o gərginliyi, heç kim yaratmayacaq. Aqrab bürcü sevincli hadisələr durub qarşınızda. Ola bilər ki, ağlınıza gətirmədiyiniz istiqamətdən yaxşı təkliflər ala biləsiniz. Ola bilər hətta, yəni bu daha çox işə yazar iş istiqamətində olan təkliflər kimi dəyərləndirilir. İştirak etdiyiniz bütün görüşlərdə dəqiqliyi təmin edin. Yəni ağzınızdan çıxan sözü, sözün, sözün məsuliyyətini, ümumiyyətlə üzərinizə götürdüyünüz öhdəlikləri, verdiyiniz vədləri düşünüb deyim, yoxsa yalancı çıxa bilərsiniz. Oxatan bürcü. Ünsiyyətli olduğunuz hər bir kəslə, xüsusən də doğmalarınızla mehriban davranın. Nəzərə alın ki, qarşılıqlı hörmət sizə səmərə verə bilər. Qaranlıq havada, yəni şərq qarşısından sonra e, bayırda çöldə çox olmağınız məsləhət görülmür. Yəni evdə adətən belə olanda deyirəm evdə olsasınız yaxşıdır. Oğlaq bürcü. İş üslubunda dönüş yaratmaq üçün şanslarınız artacaq. Bunun üçün ik növbədə ədalət prinsiplərinə riayət etməyiniz tələb olunur. Özünüzü həmkarlarınızdan daha üstün tutmayın, yəni təkəbbür göstərmək istiqamətində gərək bunu eləməyəsiniz. Su tökən bürcü bir qədər problemli gün hesab eləmək olar. Çünki bir tərəfdən saatinizlə bağlı çətinliklər var, çoxdan bəri gələn Digər tərəfdən isə müəyyən qədər maddi çətinlikləriniz gözlənilir bu gün. Amma bu ovqatınızı pozmamalıdır, çünki heç də daimi yüksəliş olmur, heç daimi eniş də olmur. Ona görə də insan halı kimi anlayıb özün neytrallığınızı qorumasınız. Elə astroloji proqnozların da köməyi odur ki, əvvəlcədən məlumat veririk sizdə ona müvafiq olaraq tədbirli olursunuz. Hətta deyənlər özünü doğrultmasa belə, tədbirli olmağın heç bir, şey, heç bir ziyanı yoxdur. Münasibətlər istiqamətində amma bu gün hər şey qaydasında olacaq. Yəni sözünüz eşidiləcək. Balıqlar bürcü. Maraqlı sövdələşmələr aparmaq üçün kifayət qədər məhsuldar gündür qarşı tərəf sizin bütün təkliflərinizə müsbət rəy bildirəcək. Yəni münasibəti neqativ olmayacaq deyək. Amma gərək loğallıqdan da uzaq olasınız ki, qarşı tərəf sizin dediklərinizi ciddiyə alsın. Belə dəyərli dostlar, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, illik proqnozlarımıza baxmağı, canlı yayımlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.